Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Ermənistan-Azərbaycan sərhədinin demarkasiyası və delimitasiyasının hazırlıq prosesinə sıfır nöqtəsindən başlanılacaq. Ermənistan artıq bununla bağlı Rusiyanın təklifinə yazılı razılıq verib. Bu barədə Ermənistan parlamentinin müdafiə və təhlükəsizlik məsələləri üzrə komissiyasının sədri Andranik Kaçaryan məlumat verib. O deyib ki, danışıqlar məxfilik rejimində aparılır və demarkasiya və delimitasiyaya hazırlıq prosesi sıfır nöqtəsindən başlayacaq. Ermənistan bu işin başlaması iştirak etməyə razılıq verib. Ermənistan Müdafiə Nazirliyi noyabrın 16-sında Kəlbəcər-Laçın istiqamətində gedən döyüşlərdə 6 hərbiçisinin öldüyünü açıqlayıb. Öldürülən erməni hərbiçilər aşağıdakılardır. Baş leytinan Taron Sakyan, müqavilə əsasında orduda xidmət edənlər Merjun Arutyunyan, Qurgen Sarkisyan, Artur Martirosyan, David Amiryan. Xatırladaq ki, noyabrın 16-sında baş verən döyüşlərdə Ermənistan tərəfi 24 hərbiçisinin itkin düşdüyünü, 13 nəfərin isə əsir götürüldüyünü bildirmişdi. Bu arada Ermənistan Müdafiə Nazirliyi Azərbaycanda əsirlikdə olan 13 erməni hərbiçi barədə də məlumat yayıb. Ermənistan Müdafiə Nazirliyinin polkovniki Boris Avagyan, Rusiya Silahlı Qüvvələrinin Cənub Hərbi Dairəsinin komandan müavini general-leytinant Rüstəm Muradova istinadən məlumat yayıb ki, 13 erməni hərbiçisindən biri yaralıdır və hazırda Bakıda hospitalda yerləşdirilib və onun tezliklə əməliyyat olunacağı bildirilib. Erməni polkovnik həmçinin bildirib ki, Azərbaycan tərəfi ilə Rusiya tərəfi hərbiçinin geri qaytarılması ilə bağlı danışıblar və Azərbaycan tərəfi hərbiçinin Ermənistana qaytarılacağına söz verib. Avagyan həmçinin bildirib ki, Rusiya tərəfinin vasitəçiliyi ilə əsirlər barədə ciddi iş aparılır. Ermənistan bu məsələnin müsbət yekunlaşacağına ümid edir. Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin önündə 1-ci Qarabağ müharibəsi iştirakçıları etiraz aksiyası keçiriblər. Onların aksiya keçirməsinə səbəb isə əlilliyə görə pensiyaların verilməməsi olub. Aksiya zamanı iştirakçıların bir qismi polislər tərəfindən ərazidən uzaqlaşdırılsa da, digər bir qismi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində qəbul ediliblər. Xatırladaq ki, bu il hakimiyyət əlilliyin verilməsi qaydalarına yenidən baxıb. Bu səbəbdən fiziki imkanları məhdud şəxslərin bir siyasi müavinətdən məhrum olublar. Keçmiş SSR-yə daxil olan 3 ölkə Azərbaycan, Özbəkistan və Ukrayna ittifaqın xarici borcunun birgə ödənilməsinə dair anlaşma memorandumunu imzalamaqdan imtina edib. Yeni Avazın məlumatına görə bunu Moskvada keçirilmiş MDB hökumət başçılarının böyük 7-lik ölkələrinin nümayəndələri ilə görüşü çərçivəsində Belarusun baş naziri Vyacheslav Kebich deyib. Onun sözlərinə görə Azərbaycan və Ukrayna sözü gedən sənədə SSR-nin aktivlərində və borcunda hər bir ölkənin payı müəyyən edildikdən sonra qoşulacaqlarını bildirib. Özbəkistan isə borcunu ayrıca ödəyəcəyini bildirib. Bundan sonra G7 nümayəndələri Özbəkistanın şərtlərini qəbul etməyəcəklərini deyib və 3 ölkənin nümayəndələri iclas salını tərk ediblər. Adını açıqlamayan yüksək səviyyəli nümayəndə bildirib ki, memorandumu imzalamayan ölkələr G7 ölkələrindən 1 sent də kredit ala bilməyəcək. Digər ölkələrin isə böyük məbləğdə kreditinə ümid bağlamasın. Kebich bildirib ki, 15 respublikadan 9-u SSR-nin xarici borcuna görə qeyd şərtsiz birgə məsuliyyəti öz üzərinə götürüb.
Ali Məhkəmə Nida Vətəndaş Hərəkatının 4 üzvünə bəraət verdi və təzminat müəyyənləşdirdi. Bu barədə məlumatı Abzas Medianın Telegram kanalı yayıb. Kanalın yaydığı məlumata görə 2013-cü ildə əsgər ölümlərinə son etiraz aksiyalarına görə həbs edilən nidaçılardan Zaur Qurbanlı, Rəşadət Axundov, Rəşad Həsən və Üzeyir Məmmədli bəraət alıblar. Ali Məhkəmənin qərarına görə dövlət onlara ümumilikdə 188 min manat təzminat ödəməlidir. Bakı Ağır Cinayətlər Məhkəməsində yeni klinikanın keçmiş direktoru Pərviz Abbasovun növbəti məhkəmə prosesi keçirilib. Məhkəmə prosesində Abbasov ifadə verib. O, koronavirus xəstələrinin pul qarşılığında klinikaya yerləşdirilməsi ittihamlarına rədd edib. O deyib ki, onun barəsində gecə saat 2-nin yarısında həbs qərarı seçilib. Saat 6-da əməliyyatçılar iş otağına daxil olub. O deyib ki, bu necə yanaşmadır? Mən eskabar edim ki, gecə saat 2-də haqqımda həbs qərarı çıxarılıb, 6-da otağıma basqın edilir. Daha sonra ifadəsinə davam edən Abbasov deyib ki, çantasında olan qeyd dəftərini götürüblər və əməliyyat zamanı maaş kartı, evinin açarları olan pul qabı da götürülüb və çəkiliş edilib. Stat, mən aylıq 7500 manat əmək haqqı alıram. Çəklişdə göstərilən pul 6650 manatdır. Həmin pul da əmək haqqımdır. 4 ay sonra bilmişəm ki, o video televiziyalara ötürülüb. Bununla da ictimai rəyi çaşdırıblar. Məni nüfuzdan salıblar. Statın sonu. Abbasov deyib ki, ömrünü səhiyyəyə həsr edib. 40 yaşında elmlər doktoru olub. 20 il cərrah işləyib və ipotekada olan evi bir də maşını var. O deyib ki, ölkədə səhiyyə sistemində rüşvətin necə alındığını hamı bilir. Koronavirus xəstələri üçün ayrılan dərmanlar var idi ki, onları elə satsaydı böyük gəlir əldə edərdi. Lakin o bunu etmədiyini bildirir. Pərviz Abbasov deyir ki, onun üzünə durub şərliyiblər. Daha sonra məhkəmədə ifadə verən Abbasov bildirib ki, yeni klinikaya xəstələrin qəbulu operativ qərargahın təlimatı əsasında aparılıb. Öz ayağı ilə gələn hər xəstəni qəbul etmirdi. Stat, operativ qərargahdan hər gün təlimat verilirdi ki, bugün sərbəst qəbul et. Bəzən də deyilirdi ki, bugün kim müraciət etsə də qəbul etmə. İdarə rəisləri, polis rəisləri, onlarla millət vəkilləri nazirlikdən zəng edilirdi. Mən səmimi olaraq deyirəm ki, tanışım Samirin xahişləri ilə də adam qəbul etmişəm. İşlə bağlı gün ərzində 60-70 nəfərlə danışırdım. Klinikaya xəstə yerləşdirmək üçün xeyli sayda vəzifəli şəxslərin müraciətləri olurdu. Amma bircə nəfərdən belə olsun pul almamışam. Statın sonu. Pərviz Abbasov deyir ki, dəfələrlə xəstəxana rəhbərliyinə klinika ilə bağlı gəzən rüşvət iddiaları barədə məlumat verib və bundan narahatlıq keçirdiyini bildirib. Hətta o deyib ki, dəfələrlə rayon DTX-ı və polis rəisləri ilə danışıb. Növbəti məhkəmə prosesi isə noyabrın 25-ində keçiriləcək. Xatırladaq ki, ötən prosesdə dövlət ittihamçısı Pərviz Abbasovun 10 il müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Və sonda hava vaxtı məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə noyabrın 20-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-6, gündüz 12-14 dərəcə isti, Bakıda gecə 4-6, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək, gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq, gündüz isə 10-15 dərəcə isti olacaq. Dağlarda gecə 2-3 dərəcə şaxta, gündüz 6-11 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.